Niyə uduzduq? Bu sualı özümüzə hələ uzun müddət verəcəyik. Axaras xəbər verir ki, bu barədə Qondarma Dağlıq Qarabağ Respublikasının separatçı terrorçularının keçmiş təmsilçisi Senur Asratyan deyib. Biz ən sadə şeyi etmədik, özümüzə hörmət. Bir-birimizi daha güclü etmək əvəzinə zəiflətməyi, sevmək əvəzinə nifrət etməyi seçdik. Bir neçə çoban bizi qoyun sürüsünə çevirdi və istədikləri yolla getməyə məcbur etdi. Ayıldığımız zaman isə məğlubiyyətin qoynundaydı. Ancaq bu vəziyyətdə çobanlara itayət edərək qoyun sürüsü olmağa davam etdi. Çünki biz həm müstəqil düşünmək qabiliyyətini, həm də düşünməyi, hələ də bilən birini dinləmək qabiliyyətini itirmişik, Asratyan qeyd edib. Bu ərazilər ermənilərə belə verildi. Zəngəzur məsələsi Cümhuriyyət dövründə mübahisəli ərazilərimizdən biridir. Bu sözləri Axaraz açıqlamasında tarixçi Elmar Həsənli Zəngəzurun Ermənistana verilmə tarixçəsindən danışarkən deyib. Tarixçinin sözlərinə görə bu ərazini daha çox mübahisəli ərazi məsələsinə çevirən Sovet İttifaqı xüsusilə də Qriqori Orzonakisi olub. Biz türk və müsəlman bir balşevikin əli ilə tarixi Azərbaycan ərazilərini düşmənə güzəştə getdik. Biz buna Sovet İttifaqı məcbur etdi. 1918-ci il hadisələri, yəni türk qoşunları yenidən Azərbaycana daxil olmasın deyə bu ərazini güzəştə getməyə məcbur edildi. Sovet İttifaqı Azərbaycanın Türkiyə ilə əlaqələri kəsilsin deyə bu addımı attı. Beləliklə, 4,5 min kvadrat kilometr ərazi ermənilərə verildi. Bu tarixə bədnam 1 dekabr bəyanatı kimi düşdü. Paşinyanın 90 minlik troll ordusu Qarabağlılara müharibə elan edildi. Ermənistan Azərbaycan qarşısında kapitulyasiyaya getməyə məcbur olandan sonra siyasi kataklizmlər çuxuruna yuvarlandı. İttihamlar, söyüşlər, siyasi qarşıdurmalar, etiraz aksiyaları və hakimiyyətin təzyiqi davam edir. İravan küçələrində və siyasi kuluarlarında hər gün davadır. Hakimiyyətin başı müxalifətlə haqq hesab çürütməyə qarışdığı vaxtda itkin düşən və ölən hərbiçilərin doğmaları hər gün Müdafiə Nazirliyinin qarşısında səlahiyyətli şəxslərlə görüşmək üçün toplanırlar. Eyni narazılıq vaxtı ilə Azərbaycanın işğal edilmiş torpaqlarına qanunsuz yerləşdirilən müharibə vaxtında Ermənistana gedən ermənilərdə də var. Onlar evsiz qaldıqları üçün Paşinyanı söyürlər. Paşinyan hakimiyyəti isə ölən və itkin düşən hərbiçilərin doğmalarına və Qarabağlı adlandırdıqları ermənilərə qarşı sosial şəbəkədə müharibə elan edib. Ermənistan mediası yazır ki, Nikol Paşinyanın hakimiyyətə gələn zaman qurduğu troll fabrikinin son günlər əsas hədəfi Qarabağdan gələn ermənilərdir. Narazılığını ifadə edənlərə qarşı söyüşlərlə hücum edilir. Hətta Qarabağlı ermənilərin Ermənistandan qovulması kimi çağırışlar edilir. Siyasi analitik Knyaz Saroyan deyir ki, sosial şəbəkələrdə bir çox medianın paylaşımlarının altında eyni insanların təhqiramiz şərhləri peydə olur. Hətta qanlı bıçaq davasına səbəb olacaq söyüşlər işlədilir və bu, iqtidarın icazəsi ilə həyata keçirilir. İravandakı Respublika meydanında Baş Nazirlik Ofisinin İctimaiyyətlə Əlaqələr və Məlumat Mərkəzi tərəfindən quraşdırılmış monitorda yayımlanan video görüntülər isə Ermənistandakı vəziyyətin real təzahürüdür. Videoda müxalifətə və müharibənin nəticələrinə narazılığını bildirən ermənilər hədələnir və qeyd olunur ki, onlar Qarabağdakı erməni döyüşçülər Paşinyandan geri dönmək və müxalifətlə məşğul olmaq əmrini gözləyirlər. Bu videodan bir neçə gün sonra Paşinyan özü Facebook səhifəsində belə yazdı. Cəbhə bölgəsindən hərbi qulluqçuların onlarla videosunu izlədim. Uşaqların dərin düşüncəsindən heyrətləndim. Uşaqlar, siz haqlısınız. Divar dibində ulayanlarla bağlı məsələləri tamamilə həll etmək üçün sizi İrəvanda gözləyirəm. Bu paylaşımdan bir gün sonra Nikol dediklərini təksib etməyə çalışsa da artıq mesaj verilmişdi. Hakimiyyət etirazçıları güllələməyə və ölkədəki vətəndaş müharibəsinə qədər getməyə hazırdır. İşıqlı Ermənistan partiyasından olan deputat Anis Samsonyan bildirib ki, hakimiyyət nifrətə səbəb olan videoları çəkənləri dəstəkləyib. O, Milli Təhlükəsizlik Xidmətinə şikayət edib, lakin həmin video ilə bağlı yox, Qarabağlı adlanan ermənilərə qarşı sosial şəbəkələrdə aparılan nifrət təbliğatı ilə bağlı. Yayılan videoda avtomobildə gedən bir neçə hərbi formalı şəxs bütün bəlaların günahkarının qaçqınlar,
Qarabağdan Ermənistana qayıdanlar olduğunu deyir və onların Ermənistandan qovulması çağırışı edirlər. Eyni təbliğat hakimiyyətdən müharibədə itkin düşmüş övladlarının dərhal tapılmasını tələb edən valideynlərə qarşı da aparılır. Samsonyan deyir ki, 2 il yarımdır ki hakimiyyəti tənqid edənlərə qarşı saxta maşın işləyir. Hökumət bu fabrik vasitəsilə virtual reallıqlar yaradır və qərarları bu yolla qəbul edir. Sputnik Armeniya yazır ki, Paşinyanın troll fabrikinin işçiləri aylıq olaraq 15-80 min dram, yəni 30-160 dollar pul alırlar. Müharibə dövründə bu ödənişlər 15-20 min dram qaldırılıb. Media mütəxəssisi Tigran Köçəryan deyir ki, Ermənistanda eyni mərkəz tərəfindən idarə olunan bir neçə troll fabriki var. Müxtəlif dövrlərdə bu fabrikləri müxtəlif kuratorlar idarə edirdi. Lakin koordinator bu və ya digər şəkildə Baş Nazirlik Ofisinin İctimaiyyət Əlaqələr və Məlumat Mərkəzidir. Köçəryan qeyd edir ki, kuratorluq uğrunda mübarizə gedir. Parlamentin vitse-spikeri Alen Simonyan rus dilli informasiya sahəsinin kuratorlarından birinə öz adamını gətirmək istəyirdi. Lakin bu baş tutmadı. İndi bu sahənin kuratoru vəzifəsi uğrunda döyüş davam edir. Onun sözlərinə görə troll fabrikinin istiqamətləri ciddi şəkildə bölüşdürülüb. Erməni dilli və rus dilli trollar Telegram kanallarında, sosial şəbəkələrdə, xüsusilə Facebookda işləyənlər bütün bu işdə hər kəsin payı var. Bununla yanaşı Soros strukturlarına aid olan ayrıca troll fabrikləri, eləcə də parlament və hökumətdə müəyyən insanların rəhbərliyi altında işləyən kiçik qruplar da mövcuddur. Qrup üzvlərinin qarşısında qoyulan əsas vəzifə 15-ə qədər saxta profil yaratmalarıdır. Köçəryan qeyd edir ki, Ermənistanda bu və ya digər fabriklərə məxsus trolların ümumi sayı 60-90 min arasında dəyişir. Yalnız şərh yaza və yalnız bəyənə trollar var. Etibarlı məlumat adı altında fikir formalaşdıran ağıllı trollar da var, erməni mütəxəssis bildirir. Məlumatlar Paşinyanın 90 minlik troll ordusunun hazırda itkin düşmüş hərbiçi valideynlərinə və Qarabağlı adlandırdıqları ermənilərə qarşı müharibə apardığını göstərir. Qarabağ münaqişəsi heç vaxt dayanmayıb, çünki çox millətli, Azərbaycan xalqı heç zaman Azərbaycan ərazilərinin işğalı ilə barışmazdı. Tanınmış rusiyalı politoloq Maksim Şevçenko RTV 1 kanalında jurnalist Tina Kandelakinin suallarını cavablandırarkən belə deyib. Onun sözlərinə görə, Azərbaycanda yalnız Oğuz türkləri deyil, Yahudilər, Ruslar, Ləzgilər, Talışlar, Tatlar, Saxurlar, Udinlər, Avarlar, Gürcülər və hətta ermənilər yaşayır. Şevçenko, Sovet İttifaqının dağılması dövründə Dağlıq Qarabağda Azərbaycanlıların 25%-ni yaşadığını, qalanların ermənilər olduğunu, lakin ermənilərin heç vaxt orada yaşamaq hüququnun əllərindən alınmadığına dair Prezident İlham Əliyevin sözlərindən misal çəkib. Şevçenko bu konfliktdə ədalətin tərəfində olduğunu söyləyib. Ədalət isə Azərbaycanın tərəfindədir deyə politoloq bildirib. Politoloq Ermənistanın baş naziri Nikol Paşinyanın Sovet İttifaqı sərhədlərinin heç bir əhəmiyyəti olmadığını, Herodotun və Kiçik Plininin təsvirlərinə istinad etməsini ağılsızlıq adlandırıb. Tigranın idarə etdiyi Ermənistan heç vaxt olmayıb. Hazırda müasir Azərbaycan və Ermənistan var. Mən hesab edirəm ki, Alman xalqı 3-cü reyxin böyük Alman ideyasından əziyyət çəkdiyi kimi, Erməni xalqı da böyük Ermənistan adlandıran çox təhlükəli və yalançı bir düşüncənin girovuna çevrilib. Yaşasın Türkiyə, Pakistan, Azərbaycan qardaşlığı. Yaşasın Azərbaycan dövləti.